Hər il olduğu kimi bu ildə qadın məhkumlar 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə diqqətdən kənarda qalmadı. Ədliyyə Nazirliyinin təşəbbüsü ilə onlara bu dəfə kosmetoloji xidmət göstərildi. Əhval ruhiyyələrini isə öz dillərindən eşidək. Gözəl bayramlar gəlir, 8 mart qadınlar bayramıdır. Təşəkkür edərəm, gəldilər qızlar, kosmetologlar bizə kömək eləyirlər. Mənə deyirlər, mən hələ cavanam, qocalmamışam, gözəl qalmışam. Amma mən özümə elə fikirləşmirəm. İlk dəfədir ki, mənə 12-ci ildə belə məni deyirlər, gözəlləşdirəcəklər inşallah. Sağ olsunlar, hər il bayrama yaxın gəlirlər, köməkliyi eləyirlər, gözəlləşdirirlər. Razıyıq, çox razıyıq. Qoymurlar ki, bizim nəsə ürəyimiz qırılsın, ürəyimiz açırlar. Bayramlarda hər il, nə bayramı, bayramdan da əlavə, hər vaxtı bizim nəyə ehtiyacımız olubsa, onu bizdən əsir gəlməyiblər. Yardımın göstərilməsində köməklik edən həkim Sevinç Abdullayevanın sözlərinə görə, artıq 5-ci ildir ki, bu addım atılır. Hər il kimi gəlirik xanımların yanına və yardım göstəririk. Artıq 5-6 ildir biz gəlirik bu müəssisəyə və xanımlara balaca bir bayram hədiyyə edirik. Bizə fərqi yoxdur. Bu xanımlar nəyəsə görə buradadılar və məhkumdular. Bizim üçün ilk öncə biz həkimlər üçün onlar xanımdılar. 8 mart qabağı, bayram qabağı, Novruz bayramı qabağı biz bu müəssisəyə gəlmişik və əlimizdən nə gəlir? Əlimizdən gəlir balaca bir xoşbəxtlik hədiyyə etməyə, yəni gözəllik bəxş etməyə bu xanımlara. Hər birinin cinayəti fərqli yöndə olsa da, taliləri demək olar ki, eynidir. Qara rəng bu qadınlar üçün sadəcə geyim deyil, eyni zamanda həyatlarından keçən bir xətti, məhbəsə doğru uzanan xətt. Həyat onlar üçün ancaq kədərdən ibarət deyil. Bəzən elə hallar olur ki, o kədərə sevinç qonur. Məsələn, artıq məcburi köçkün deyiləm deyən Tahirə Əliyevanın doğulduğu torpaq artıq azaddır. O, bir gün özünün də azad olmasını gözləyir. Ağdam rayonundan 93-cü ildə qaçqın məcburi köçkün düşmüşük. Ondan sonra çox ağır əziyyətlərlə yaşamışıq. Əziyyət çəkib uşaqlar, özümüz, 3 qız övladım var. Sağ olsun prezidentimiz, torpaqlarımızı işğaldan azad eləyiblər. Cavanlarımıza Allah kömək olsun. Torpaqlarımızı işğaldan azad elədilər. Bugünlə belə qaçqın döyülük. İnşallah biz öz vətənimizə qayıdarıq. Məhkumluq həyatım bitəndən sonra yəqin ki, ailəmə, uşağımə çönərəm. Onlarla öz rayonumda gedib yaşayaram. Həyat təzadlarla doludur. Bəzən cinayətkar, sonradan şəhid anası da olur. Gülbəniz Ələkbərova məhbəsdə olarkən oğlu aprel döyüşləri zamanı şəhidlik zirvəsinə yüksəlib. Bura düşdüyümdə çox peşmanam, uşağımı itirdim. 2 qızım var, 4 nəvəm var. Bir oğlum aprel döyüşlərində rəhmətə gedib. Tərtər zonasıydı, valla bilmirəm, yalan deyərəm. Çünki mən indiyə kimi o şeyi qəbul eləməmişəm deyib, mən düzün sözü. Yəni görməmişəm, bilmirəm, ona görə qəbul eləyə bilmirəm. Bilmirəm, yalan deyərəm, soruşmamışam edəyə qədər. Onu biləm ki, aprel döyüşlərində rəhmətə gedib. Yəni özüm sonra, bir ildən sonra bilmişəm. Məhkumluq həyatı yekunlaşmadan sonra yarım çıx qalan işlərim var, uşağımın arzuları var idi, onları yerinə yetirəm. Hələ uşağımın qəbri görməmişəm. Uşağımın arzuları var idi, onları yerinə yetirəcəm. Elmir Aydrisovanın özü azadlıqdan məhrum olsa da, övladı kimlərəsə azadlıq bəxş edib. Oğlu 44 günlük vətən müharibəsinin iştirakçısı olub. Bir evladım var, tək evladım var, oğlu evladım. Hal-hazırda hərbi xidmətdədir. 9 ayda hərbi xidmətdədir. Getdiyi vaxtdan 2 ay sonra müharibə başladı. Onlar apardılar müharibəyə. 44 günlük müharibədə iştirak elədi, vətənə olan borcunu layiqincə yerinə yetirdi. Hansı istiqamətdədir borc? Cəbrayıl, Qubadlı, Laçın, Füzuli. Demək olar ki, bir Şuşadan başqa bütün bölgələrdə olub. Bu görüntü isə qadın adını simvolizə edir.
həyatın ən sərt naxışına tuş gələn zərifəllər həmçinin həbsxanada xalça toxuyur, tikiş kimi fərdi işlərlə məşğul olur. Bundan əvvəl də görürdünüz yəni bu xalçası olan bağlı nəsə işlər? Xeyr, gəlmişəm, burada gəlmişəm. Bəli. Hazırda nə toxunursunuz? Qarabağ atıdır. Qarabağ atı, üstündə Azərbaycan qızı, əlində xarı bülbül, Şuşadadır. Bəli, qələbə naminə. Nəsə müddətdir burada belə xalça toxuyursunuz? Hə, müəssisəyə daxil olduğum gündən. 9 ildir xalça toxuyuram. Bu xalça vardı, orada da var xalçalar. İşğaldan azad olunmuş torpaqların xalçası var. İndi toxuyuram orada hal-hazırda. Bu toxuduğunuz xalçalar hardasa nümayiş olunur, göstərilir bütün? Sahibkar xalçasıdır, bəli. Satılır, nümayiş olunur. Sərgilərdə, sərgilərə gedir. Başqa ölkələrə də gedir. Argentinada olur, Paris'de olur, nə harda sərgi olursa oralara gedir bəli. Aygün Əliyeva isə həbsxanada tikiş işinə yiyələnib. İl yarım xalça işləmişəm, 7 ay tikiş işləyirəm. Çöldəki qadınlarımıza da məsləhət görürəm ki, mütəmadi olaraq işlə məşğul olsunlar. Daha çox nə tikir? Kutka tikirik, jiletka tikirik, balonka jiletkalar, sportivnilər, sport geyimləri. Yəni ki, bunları sahibkarlar görür? Bəli. Sahibkarlar modeli gətirir, biz də tikirik. Eynisini. Qeyd edək ki, hazırda 4 saylı cəza çəkmə müəssisəsində 286 qadın məhkum var. Müxtəlif cinayətlər. Amma eyni talelərlə ömürlərini dəmir barmaqlıqlar arasında keçirən bu şəxslərin isə indi bir istəyi var. Azadlıq.